بسم الله الرحمن الرحيم. الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد. Uşaqlara dair dini sual və cavablar mövzusunu davam etdiririk. İman fəsli. İman nədir? İman dillə söyləmək, qəlblə etiqad etmək və əzalarla bədən üzvləri ilə həyata keçirmək artır və azalır. Bunun dəlili Maide surəsi 23-cü ayda Allah Teala buyurur: "Və aləllahi fətəvəkkəlu in kuntum müminin." Əgər möminsinizsə, yalnız Allaha təvəkkül edin. Əbu Hüreyrə radiyallahu anhudan gələn hədisdə Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurur ki: "Əl-imanu bid'un və səb'un əv bid'un və sittunə şü'bə." İmanın 70-dən yuxarı və yaxud 60-dan yuxarı şöbəsi vardır. فَأَفْضَلُهَا قَوْلُ لَا إِلَٰهَ إِلَّا اللَّهِ Və onun ən üstünü, ən əfsəli لَا إِلَٰهَ إِلَّا اللَّهِ sözüdür. وَأَدْنَاهَا اِمَاطَةُ الْأَذَى عَنِ الطَّرِيقِ Və ən aşağı olan isə, ən aşağı şöbəsi isə yolda əziyyət verən maniyəni itirməkdir. وَالْحَيَاءُ شُعْبَةٌ مِنَ الْإِيمَانِ Həya imandan bir şöbədir. Sual: İmanın rükunları, yəni dayaqları neçədir? Cavab: İmanın dayaqları 6-dır. Allaha iman, mələklərə iman, kitablarına iman, Allahın rəsullarına iman gətirmək, qiyamət gününə iman gətirmək və qədərin xeyrinə və şərrinə iman gətirməkdir. Və bunun da dəlili uzun Cəbrail hədisidir, hansı ki orada keçir. Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurur ki: "Ən tu'minə billahi və mələikətihi və kutubihi və rusulihi və yevmil axiri və tu'minə bil qadəri xeyrihi və şərrihi." İman Allaha, mələklərinə, kitablarına, rəsullarına, qiyamət gününə, qədərin xeyrinə və şərrinə iman gətirməyindir. Sual: İman artıb azalır mı? Cavab: Bəli, iman itaətlə, yaxşı əməllərlə artır, asiliklərlə, günahlarla azalır. Bunun dəlili Ənfəl surəsi 2-ci ayədir. Allah Teala buyurur: "Əlləzîne izə zükirəllahu vəcilət qulubuhum və izə tuliyyət aleyhim əyətuhu zədəthum imanən və alə rabbihim yetevəkkəlun." O kəslər ki, Allahın adı anıldığı zaman Allahın heybətindən onların qəlbləri titrər və Allahın ayələri oxunduğu zaman onların imanları artar və onlar yalnız Rəbbinə təvəkkül edərlər. Və həmçinin Allah Teala Tövbə surəsi 124-cü ayədə buyurur: وَإِذَا مَا أُنْزِلَ سُورَةٌ فَمِنْهُمْ مَنْ يَقُولُ اَيُّكُمْ زَادَتُهُ هَذِهِ اِيمَانًا Bir surə nazil olduğu zaman münafiqlərdən bəziləri deyər ki, bu sizin hansınızın imanını artırdı? فَأَمَّا الَّذ۪ينَ آمَنُوا فَزَادَتْهُمْ اِيمَانًا وَهُمْ يَسْتَبْشِرُونَ İman gətirənlərə gəldikdə isə bu surənin nazil olması onların imanını artırar və onlar bununla sevinərlər. Və həmçinin hədislərdən Əbu Səid Əl-Xudri radiyallahu anhudan gələn rəvayətdə Allah Rəsulü sallallahu aleyhi və səlləm buyurur ki: "Mən ra'a minkum munkaran fəl-yuğayyirhu biyədih." Sizdən biri bir pis işi görərsə, yəni gözü ilə onunla qarşılaşarsa, görərsə, əli ilə onu itirsin. "Fəilləm yəstatifə bilisənih." Əgər əli ilə gücü çatmasa, dili ilə onu itirsin, dəyişsin. "Fəilləm yəstatifə biqalbih." Əgər dili ilə də bacarmazsa, qəlbi ilə. "Və zəlikə əd'afu l-iman." Və bu da imanın ən zəifidir. Yəni bu hədis də dəlildir ki, iman artır və azalır. Sual: İmanın şöbələri neçədir? Cavab:
İmanın şöbələri 60 neçə və yaxud 70 neçədirsə, 70-dən yuxarıdır. Və bunun da dəlili Əbu Hüreyrə radiyallahu anhudan gələn hədisdir. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur, hədis Buxari Müslümdə keçir, Əl-İmanu bid'un və səb'un, av bid'un və siddunə şübə. İmanın 70 neçə və yaxud 60 neçəsə şöbəsi vardır. Fəafdaluha qavlu la ilahə illallah. Onun ən əfsəli la ilahə illallah sözü və ən vədnəhə imadatul əzə anit tariq və ən aşağı şöbəsi isə yolda əziyyət verən maniyəni itirməkdir. Vəl-həyəu şübətun minəl iman və həya da imandan bir şöbədir. Sual: İmanın ən uca şöbəsi hansıdır? Cavab: İmanın ən uca şöbəsi la ilahə illallah sözüdür. Ən aşağı şöbəsi hansıdır? Cavab: Ən aşağı şöbəsi yolda əziyyət verən maniyəni itirməkdir. İmanın bəzi şöbələrini qeyd elə. Cavab: Allaha iman, mələklərinə iman, kitablarına, rasullarına iman, qiyamətə iman və həmçinin qədərin xeyrinə və şərrinə iman gətirmək imanın şöbələrindəndir. Namaz qılmaq, zəkat vermək, oruç tutmaq, həcc etmək, valideynlərə yaxşılıq etmək, qohumluq əlaqələrini birləşdirmək və doğru danışmaq, səbr etmək, əmanəti yerinə yetirmək və elm öyrənmək, halal yemək, həya və yolda əziyyət verən maniyəni itirmək bu imanın şöbələrindəndir. Və bunların da dəlili Nəhl surəsi 90-cı ayədə Allah Teala buyurur: İnnallaha ya'muru bil adli vel ihsani ve itai zil qurba ve yenha anil fahşai vel munkari vel bagi ya'idukum la'allakum tezekkerun. Həqiqətən Allah Teala ədalətli olmağı, yaxşılıq etməyi və qohumlara vacib olanı verməyi və həmçinin çirkin və fuhuş işlərdən çəkindirməyi və azğınlığı qadağan edir. Və Allah Teala sizə belə möcüzə edir ki, düşünüb ibrət alasınız. Və həmçinin Allah Teala Nisə surəsi 58-ci ayədə buyurur: İnnallaha ya'murukum an tu'addul amanati ila ahliha. Allah Teala sizə əmr edir ki, əmanətləri əhlinə, sahiblərinə qaytarasınız. Sual: İmanın ən möhkəm dəstəyi, dayağı nədir? Cavab: Allah üçün sevmək və Allah üçün nifrət etməkdir. Və bunun da dəlili İbn Abbas radiyallahu anhumadan gələn rəvayətdir. Allah Rasulü sallallahu aleyhi və səlləm Abu Zərrə deyir ki, radiyallahu anhuya Eyyü ural imani adunnuhu qalə avthaq. İmanın hansı dəstəyi, dayağı daha möhkəmdir? Buyurdu ki, Allah və Rasulü aləm, Allah və Rasulü daha yaxşı bilir. Qalə əl-müvalətü fillahi vəl-müadətü fillah. Yəni, Allah üçün sevmək və Allah üçün nifrət etməkdir. Sual: Hansı daha Allaha sevimlidir? Mömin, güclü mömin yoxsa zəif mömin? Cavab: Güclü mömin Allaha daha sevimlidir. Və bunun da dəlili Əbu Hüreyrə radiyallahu anhudan gələn rəvayətdir. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur: Əl-müminul qaviyyü xeyrun və əhəbbu iləllahi minəl-mümini zəif. Güclü mömin Allaha zəif mömindən daha sevimlidir və daha xeyirlidir. Yəni güclü mömin daha xeyirli və Allaha zəif mömindən daha sevimlidir. Hər ikisində də xeyir vardır. Sənə fayda verən şeyə həris ol. Və istəin billah və Allahdan yardım istə. Və lə təcəz və aciz olma. Və in əsabəkə şeyun fələ təqul ləv ənni fəaltu kənə kədə və kədə. Əgər sənə bir şey üz verərsə, demə ki, əgər belə etsəydim, belə olardı. Və ləkin qul qədərullahi və mə şəə fəal. De ki, bu Allahın təqdiridir. Allahın istədiyi olur. Fə innə ləv təftəhu amələ şeytan. Çünki əgər sözü şeytana, şeytanın işinə, şeytanın vəsvəsələrinə yol açır. Sual: Mə huvə əvvəl vacibin aləl abidi? Qulların üzərinə düşən
ən birinci vacib nədir? Cavab, Allahı ibadətdə təkləşdirməkdir. İbadəti yalnız ona yönəltməkdir. Və bunun da dəlili İbn Abbas radiyallahu anhumədən gələn rəvayətdir. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Muaz radiyallahu anhunu Yəmənə göndərdiyi zaman deyir ki, İnnəkə təqdəmu alə qovmin min əhlil kitab. Sən kitab əhlindən olan bir qövmün yanına gedirsən, Fəliyəkun əvvələ mə tədruhum ilə ən yuvahidullah. Onları dəvət edərkən, çağırarkən ən birinci Allaha ibadət etməyə onları çağır. Sual, Mə huvə şeyulləzi dəət iləhi cəmiul ənbiyyə? Bütün peyğəmbərlərin çağırdığı, dəvət, ən birinci çağırdığı çağırış nə olmuşdur? Cavab, ibadətullahi vahdəhu, tək olan Allaha ibadət etmək və Allahdan qeyrisinə ibadətdən çəkinməkdir. Və bunun da dəlili Nəhl surəsi 36-cı ayədir. Allah Teala buyurur, وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ اُمَّتٍ رَسُولًا اَنِ اَعْبُدُ اللّٰهَ وَجْتَنِبُ الطَّاغُوتِ Biz hər bir ümmətə rasul göndərdik ki, Yalnız Allaha ibadət etsinlər və tağutdan, Allahdan qeyrisinə ibadətdən çəkinsinlər. Sual, Allahın dostları kimdir? Allahın evliyaları, dostları kimdir? Cavab, Allahın dostları iman gətirib təqvalı olan, günahlardan çəkinən kimsələrdir. Və bunun da dəlili Yunus surəsi 62-63-cü ayələrdir. Allah Teala buyurur: "Ələ innə əvliyə Allahi la xawfun aleyhim və la hum yahzanun. Əlləzîne əmənu və kânû yettəqûn." Bilin və agah olun ki, Allahın dostları qorxmaz və onlar məhzun olmazlar. Onlar nə qorxu görər, nə də məhzun olarlar. Kimdir onlar? Əlləzîne əmənu və kânû yettəqûn. Onlar iman gətirib Təqvalı olan, yəni günahlardan çəkinən kimsələrdir. Bununla kifayətlənir. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi və səlləm.